Salam hörmətli izləyicilər, qalabızla bu nəçiləri bu eliqada daha bir maraqlı yarışı durma. Afeli Bakı komandası göyümdə və onun rəqibi qırmızı. Qara formada Fazenda Balakana təmsilçisi. İki komanda bu günlər, üç xala idealıdır, çox maraqlı qarşı durma. Bizi gözləyir, çox interesan bir oyun olacaq. Hakim oyun öncəsi kapitanlarla söhbət edir. Hər şeyi izah edir, başa salır, fikrini çatdırır. İnşallah kapitanlar da ona yaxşı başa düşər və qaydalara riayət olunar. Yavaş-yavaş keçən mövqeyimizi tutaq və bu maraqlı qarşıdurma başlayacaq. Eyyub dən zəhmət olmasa, onun nastroyka edə stul uzaq. Stullar, stulu gət, Zəkavra stulu gətir. Stullar gət də zəhmət olun. Ceyhun. Bir dəqiqə. Ceyhun. Bir dənə zəhmət olmasa müvəqqət olaraq inspektoruq. Götürür. Və oyunda başlayalım. Afel Bakı, Fazenda Balakana oyunu. Komandaları heyəti ilə sizə danışırım. Bu günlər biraz yüngül var, gecikmə oldu. Oyunda əhəmiyyət üçün bizim özümüz gecikmişik. Bəzi məsələlərə görə. Problem yoxdur, şeydi. İndi tablonu düzələcək, narahat olma. Ceyhun baxacaq. Və komandaları heyəti ilə sizə danışırım. Fazenda Balakana, qırmızı geyimdə. Qapıda Mustafayev, Samir, müdafiədə Elçin və Novruz, hücumda trio, Esəvər Tusi və Alik bugünləri hücumdadır, 3 nəfərə hücumda oynayacaqlar. Afel komandası, qapıda Müşək Kimi Emil, müdafiədə Tank Ruslan və Mehdizadə Qaşişi. İyi, Ruslan, qol, bəli, işq. İlk zərbə və ilk gol Ruslandan gəli Varantsov Ruslan. Bravo Varantsov Ruslan. Hesab açıldı Afel komandası. Hesab açır 1-0. 1-0 Afel öndədir. Və bu oyunda, bugünkü oyunun favoriti də ilə Afel sayılır. Bəli, heyətinə görə və bəli, heyətinə görə göstərdiyi səqədiyi oyuna görə burada səhv sürüşdü burada. Elçin top bitirilə bilər. Və hücumda Afel da Varantsov Ruslanla Dəmirli Seyfəddin və Orxan oynuyor. Qeydəyək bir pas idi. Müdafiədə deyim kimi Hüseynov Tank Ruslan, Varantsov yox. Və Mehdi Zadağa kişi, Mehdi qısaca. Novros, mərkəz oynadı, topdirildi. Mehdi. Sol cünah, məkədə bir pas, Varantsov. Out olacaq, Orxan başlayır. Mehdi. Orik. Və komanda yollaşlar Orxana, Orik deyək sadəcə. Çox uzatmırlar. Orxan, qəşəkik sol cünahdan, təhlükəli ola bilər. Dağımı nə olacaq bunun? Qəşək bir ötürmə, Ruslan. Arxıya tankın zərbəsi. Və tankın zərbəsi top göylərə gedir. Və tankın zərbəsi nən sonra top göylərə gedir. Noruz. Tusin oynayır. Tusin top itirdi mərkəzdə. Mehdi. Orxan. Sol cünahdadır. Baxır kim var. Komanda yollaşlarından arxıya məcburda oynasın Mehdi. Sağ cünaha. Tank Ruslan. Komanda kapitan Hüseyin Ruslan gedir. Bas keçmədi. Alek top itidi. Varantsov arxıya. Novruz. Top dirildi. Yenə çox tez top dirilər.
komandalar hələ ki Elvaya da burada Sever Noruz gedir özü Tusi ilə Tusi mərkəzdə birin keçdi ikisini keçdi Tusi özü qəşəb epaz ay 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 qəşəb yer ötürməkdə Tusi'dən out olacaq Sever zərbəsi yox biraz qeyd dəqiq oldu qapıdan başı Zafer komandası Mehdi Solcuna atadı bu günlərin Mehdi. Sağda isə Hüseynov Ruslanı komanda kapitanı top dirildi. SV zərbə mövqeyə çöktü zərbəsi. Emil yerində bravo. Bravo Emil. Out olacaq. Out'u başladılar Saltusi. Zərbəsi. Emil möhtəşəm. Möhtəşəm reaksiya maaş etdirir bu günləri. Bu qapçıyız. Orxan. Mehdi out olacaq Elçin Elçin başlayır 90 Usman Zərbəsi biraz qeyd dəqiq oldu. Alik. Qəşəb bir ötürməyə səfər. İyi. Ay, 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 ay. Az qala, az qala. Musayev el səfər. Hesabı asacaqdı. Bəli, fanatlar deyir ki, Bartın biraz soğ qoy. Bartın biraz soğ qoy. Yaxşı olacaq. Noruz. Qəşəb bir ötürmək için. Seyfi kontrolde Elçin. Elçin cəddir yox. Zərbə salınmalı. Bloklayırlar. Sırazında akrivat edirlər. Alik. Novruz. Arxıya məcburdu oynasın. Bəy Mustafayev Samiri. Koştu. Elçin. Mərkəzə. Tusi. Top trildi. Ivansov. Arxıya. Mehdi. Bəy çox riska getmədi. Və top alta gelir. Esever. Noruz. Şekildir. Top direldi. Varantsov. Orhan. Ruslan Rantsov Keşşev ötürmə Orxan Sol cinahda da özü Görək kimin oynayacağız Zərbəsi Keşşev zərbə idi Ama Mustafayev Samir yerində bravo Ruslan Üçün zərbəsini başlayacaq Bu nəcür ötürmə idi Çox maraqlı bir ötürmə Etin Etin Keşşev Erpas Alik İyi Tusi Yox, gecikdi Tusi, zərbə ilə gecikdi. Ruslan. Ötürmə, keçmədə Sever. Ruslan Keçəb keçdi Ruslan Sürət yığır Ruslan özü Zərbəsi Yox biraz qeydək oldu Tələsdi yüngül var Ruslan burada Oroz Şəbir ötürməyə sever Tusi Novruz Ruslanın zərbəsi biraz qeydək oldu. Biraz qeydək oldu.
Bəli, xəbərdarıq eləyir hakim, xəbərdarıq eləyir hakim ki, biraz diqqətli oynayaq, çox kobud oynayırsan. Yəni növbət dəfə olsa sarı kart verəcəm. Tusi, sağ cinahla irəliyir, pası da geri dəqiq. Kim idi meydançıya daxil olan? Fərid, bəli, Fərid, Uliyev Fərid meydançıya daxil olub. Afrika Mansı heyətində. Heçin, Məkkəzə pas, amma burada heç kim yoxdur. Burada heç kim yox idi. Zamiyyəndə bugün Fazenda komandasında Həmidov Eyyub və Bayramov Gəmbər var komandan kapitanı. İki nəfər zamiyyəşik var. Afer komandasında isə belə baxıram, iki nəfərdir. O da Anton sadəcə baxmağa gəlib. Geçin. Noruz. Esever. Basını verdi ya. Burada. Saxlayabilmir Alek topu. Mehdi. Orxan. Uzun bir ötürmə. Qəşşək burada. Kimdir meydançıya daxil olan? Nihat. Bəli, Nihatdir meydançıya daxil olan. Bəli, 2 hesab 1-0'dır. Ruslanın qolundan sonra. Varansov Ruslanın qolundan sonra hesab 1-0'dır. Ofer komandası öndədir ama davamı gəlmir qolların. Fazenda komandası çox möhtəşəm oynayır gördüyünüz kimi. Mehdinin pası Novruz burada. Oy oy oy. Çox təhlükəli idi. Heçin top dirildi. Ruslan. İyi. Oy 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 riski çıxdı Alif buradan. Çox təhlükəli idi. Orxan. Fərid bir daha Orxan. Solcuna ha topu. Topu çevirdi. Sağa Orxan. Orxan rahat çeşdi birini. Ruslan. İyi. Oy ay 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 ay. Nə yaptın sən Nihat? Nə yaptın sən? Ruslan Varantsov zərbəsi. Bəli, Fərid yerdədir. Sarı kart, bəli, Fərid sarı kart. Novruz. Oy, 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 oy. Qapını, qapını örtün oradan. Oy, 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 oy. Az qala qapı dağılmışdı. Biraz yavaş və top da bir dənədir. Dırılsa oyun dayanacaq. Top dırılsa oyun dayanacaq, bir yabısılıq olacaq. Biraz diqqətli olun uşaqlar. Şarxan gedir zərbəsi. Möhtəşəm Samir Mustafayev yerində. Varantsov Ruslan. Qlavoy başladı, yox, səhbir başladı. Heçin, mərkəzə. Barba gedir top uğrunda. Dusi. Şəhz saxladı topu. Əla ram elədi. Dusi gedir pasında verdi. Elsəvər. Oy, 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 Emil bravo. Emil əla oyunda seyfi. Sürət yığır mı? Yox, yığmır. Sürəti Ruslan. Üzbəyüz qapçı ilə. Oy, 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 oy. Nə oldu, nə baş verdi? Bəli, vara baxılır. Vaxta stop, vaxta stop ver. Vara baxılır, vaxta stop.
Bəli, vaxta davam, vaxta davam. Hakim var vaxtı. Hakim var vaxtı və qolu qeydə aldı. 2-0 da hesab. 2-0 da hesab. Bəli, bir daha sübut olunur ki, bizə mütləq şəkildə var üçün ikinci kameralar lazımdır. Qapının arxasından. Bəli, baxalı. Sarı kart və sarı kart Oruza verildi. Yox, ştraf deyik. Sarı kartı, ştraf deyik o, sarı kart sadəcə. Həsəvər, sağcağın gedir, sürət yığır. Qəşək də gedir, iyi. Demir yerində, out olacaq. Həsəvər. Oy. Barantsov gedir, Orxanın oynadı Orxan. Qəşşəyə bir ötürüm olardı olmadı. Geçin. Hayla, Barantsov. Şək gedir özü, baxır burada. Möhtəşəm keçidlər, iyi. Basır da verir Orxan, iyi. Zərbəsin. Qabağını kəstilər burada, Orxan. Out olacaq, belə out of it qəmanasındadır. Orxan, zərbə, Uqlavoy qazandılar, 2-3-dən zərbə qazandılar. Top ayaq basa bilmədi, belə səvə gedə belə çıxa bilə burada, yox. Nihat vaxtında müdaxilə elədi və daha bir sarı. Nihat daha bir sarı. Bugünlər hamı sarıya oynayacaq deyəsən, hamı sarıya oynamaq istəyir. Geçin. Qəsəbər. Keçirdə bilmədi cızbızı. Tusi özü mövqə axtar ki, zərbə vursun. Basını verdi, Səvər. Top keçmədi. Orxan. Şəbri ötürmədi. Yox, burada Elçin vaxtında gəldi. Setka edəkdi top. Out olacaq. Orxan. İyi. Gol. 3-0 var. Anısov Ruslan növbəti qolu vurur. 3-0 bəlim. Çaşqınıq vardı müdafiədə. Cərmə meydançasında və bundan istifadə edir. Varansov Ruslan 3-cü qolu vurur. Komanda 3-cü qolu vurur. Elə özünün də 3-cü qolu vurur. Və özünün də 3-cü qolu. Komandasının 3-cü qolu Varansov Ruslan. İyi, Ruslan gedir. Özü pasında verdi Orxan. Zərbə mövqeydi. Oy, qəşəy. Mustafayev Samir əl oynadı burada. 2-3-dən zərbə olacaq. Xəttə. Geçin. Alek. Top trelli. Varansov Ruslan özü. İyi. Oy. Nəyi çıxartdı Mustafayev? Şapkadan tavşan çıxartdı Mustafayev. İyi. Oy, kim idi belə? Bu kim idi belə top ayağı vuranmədi? Oyundan sonra Sarnol qəbul olma. Başlayacağım həyatı. Saqqallı oğlan bəli. Axun deyib da. Axun deyib. El arasında Axun deyib kimi tanınır. Heç nə yox idi. Sarı kart düşmür ona.
Bəli, Axon deyə yox, bəli, meydançada da Axon deyə yox, meydançada da hər şey yaxşı olacaq. Samir. Solcu da Heçin. Çox riskli. Top dirilə bilər, devirdə Alif. Məlkəyə doğru şığıyır, bəli, gedir Məlkəyə doğru, pasını verdi kimə? Kimə verdin Alif, baxım sənə. Baxım sənə Alif. Baxdım, baxdım sənə Alif, baxdım. İstəyirsən. Heçin. Out. Fazenə komandası outdan başlayacaq. Güreş. Out. Arxaya. Nihat. Ruslan. İyi. Orxan. Oy, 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 oy. Axun deyib. Axund gedir, Axund özü gedir, sürət yer basında verdi Alikə. Axund bir daha, Axund, iyi. Üçüncü nədər bu olacaq. Şapalaqla belə evin topu çıxartdı. Bir şapalağa qurban edir topu az qala. Bir dənə topumuz var, cürosa. Xəttə baxan yoxdur. Seyfi. İyi. Gol. Daha bir gol be. Daha bir gol. Ruslan Varantsov be. 4 topu müəllifidir. Poker elədi bugünləri. Varantsov Ruslan. Alfer Kamas üstünü 4 topa çatdırır. 4 topa çatır. Yesəvərin zərbəsi. Biraz gedək oldu. Bizi time bitmeyene. Ben de bir şey kalmayıp. Her an açım. Fitini verebilir. İyi. Oy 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 oy. Böyle yavaş yavaş. Gittiysen. Gerginliği artır oyunda. Antsov. Köşəb üzərmə Alifdən gəldi. Emil möhtəşəm oynadı. Möhtəşəm bir reaksiya Emildən. Axund deyib altı başlayacaq. İyi. Oy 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 oy. Başlayıb sayılmır. Başlayıb sayılmır. Şəbir ötürmək üçün. Eyyub. İyi. İyi bu beyni çöndü. İyi bu beyni çöndü. Döndürün qaytarın qoyun yeni beynin. Beyni çönüm uşağın. Uşağın beyni çönüb. Ruslan. Ruslan gelir özü vuracaq. Gol. Daha bir gol. Bəli. Möhtəşəm. Pentatrik. Bəli. Pentatrik. Pentatrik. Ruslan. Bravo Ruslan. 5-ci goldu. Oyunda 5-ci goldu və komandasında 5-ci goldu. 5-0, 5-0 Afel komandası öndədir. Və yeni transferləri, və Afel komandası yeni transfer tamamilə Afelin oyunun dəyişiblər, tamamilə oyunun dəyişiblər. Alif, top dirildi. Orxan, şək keçir burada Orxan. Out olacaq. Ruslan, zərbəsi Samir yerində. Eyyub. Novruz. Top keçmədi Ruslan. Varantsov sürət yığır, gedir də. İyi, gol. Daha bir gol, bəli. Bravo Ruslan. 6-cı gol müəllif oldu. 6 gol. Möhtəşəm oynayır bu oyuncu bu günləri. Saxlamaq olmur, 16 topu müəllifidir. Komandanın bütün qollarını hamısını vurub.
bugünkü oyunda. İyi. Oldu. Sağa kafirli. Bir dakika göre. Bir dakika. Bir başa zərbi ilə gol sayılırdı düzdür. Bir başa zərbi ilə gol sayılırdı. Sizin reqlamentiniz icazə verir mi? Bizim reqlament də. Məsəl üçün bir başa qapıya vurdun goldur. Ona başladı goldur. Ona başladı gol, başladı. Yox, ayaq kasanı versə sonra başlanca. 7-0. 7-0 hesab. Və 7 qolun mənfi Ruslan. Orxan. Seyfi. Fərid. Top dirildi. Axon vur gələk. Göylərə get top. Orxan. Oy. Paşti. Birinci time bitti. Gedək görək komandalar nə düşünür, nə fikirləşir, nə hiss edir. Bəli, gedək görək komandalar nə fikirləşir. Yəni sən nə fikirləşsən? Yaxşıdır vəziyyət. Həyat fikirləmə. Futbol fikirləmə. Və görəyə Fəli komandasına düşünür uşaqlarım. Onun qəhrəmanıdır. 7 topu müəllifidir belə. 7 topu. Ruslan Varantsov. Möhtəşəm oyun. Və Orxan müəllim. Bəli, Orxan da bu günləri əladır. Bütün komanda Fəli bu günləri möhtəşəm oynayır. Əsas da Anton belə. Anton Taksikdan Amesti. Taksikdan. Qaşılıq. Və bir dəqiqə fasiləsinin sonuna yenə birlikdik. Bizimlə qalın, kanalı dəyişməyin. Bəli, hörmətli izləyicilər, qalabızla buraya kişiləri ikinci hissiyə başlayırıq. Birinci hissədən sonra hesab 7-0-dır. Afrika komandası Bakı təmsilçisi öndədir. 7 topun müəllifi də bu cavan oğlandır, Varantsov Ruslan. Topu da başladı. Çox möhtəşəm oynayır həqiqətən də. Bugünkü Orxan gol, Bajı Asta. Orxan da qolu vurdu elə 10-cu saniyə, 2-ci taymin 10-cu saniyə, 5-ci saniyəsi idi. Elə başladılar ki, pulladı qapıya qol. 8-0. Gözləmirdi bu oyundan belə bir hesab açığı. Nəysə nə baş veriyor? Niyə belə oluyor? Bu həmən Fazendadır ki, Libertada 4-0-dub. Nə oldu bu Fazendaya birdən-birə? Tuysi gedir, sağ cınaqla gedir, pası keçmədi burada. Orxan, Tank Ruslan, iyi, Varantsov, Orxan, zərbəsi, out olacaq. Və çoxdan da ümumiyyət Afrika komandası belə qələbələr gəlmirdi. Axırıncı oyunda da Tornado komandası məğlub edilər. Esəvər, barba gedir. Arxıya oynadı, iyi, Axund, vurmaq lazımdır, ay səni. Belə Axunda qəşək pas vermişdi, amma Axund vuran məli. Fərid. Esəvər.
Biraz dikkatli müqatli oynayaq. Xüsusi texnik hərəkətlər. İyi. Yaşam İqbal vurmaq lazımdır. Vur. Ay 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 ay. Tusi. Yetin. Lojda biz almaq. İyi. Gedir nəsilə Meister Orxan. Orada eləyir də. Axund. Oroz. Yaşı hərəkətlər. Texnicki, mexnicki. Bəli blok. Antikvar səslər belə, antikvar səslər. İyi, Tusi. Emil, bravo. Bir daha da, yenə də Emil. Yenə də Emil. Mübarizə gedir, varan soruslan. Geçin. Mərkəyə doğru getdi. Basına ver Tusi. Arxaya Ruslan. Axund. Seyfi. Səhv verir. Bəs. Xaroş, xaroş. El oynadı burada Emil. Qapıdan qapıya top gedir. Möhtəşəm top saxlama belə. Möhtəşəm top saxlama. Antik var zaxal. Antik var. Klasiski saxlamaydı o. İyi, vur qapıya. Məhməd ağa vur qırağa bəli. Maladis. Maladis. Eyyub. Şəbir ötürmə. Heçinə. Heçinə. Patsibə matsibə eləyəcək. Pasında verdi. Tusi. İyi. İyi. Yox. Burada taban skoyucu oynayırlar. Gördüyünüz kimi cız elədi və cız elədi. Neysə. Roruz. Oyna, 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 oyna. Samir'in uzun bir ötürümə. Mehdi burada birinci olacaq. Topu da Ruslan saxladı. Qəşşə Orxana skit gələdi. Əla bir kassaniyə. Tudum, tudum. Davay. Vurmaq lazımdır yaqın ki. Bəli, qabağında biraz blokladılar. Səkiz sıfırda hesab. Səkiz sıfırda. O qədər də böyük hesab deyil, qaytarmaq olar məncə. Bəli, məncə qaytarmaq olar, 8 top qaytarmaq olar, bez problem. Biraz çalışmaq lazımdır, işləmək lazımdır. Ruslan. Qəşək gedir amma. Out olacaq. Bəli. Doğru, arxaya, Samir. İyi. Gol, payasda, Orxanla daha bir gol. Dubl elədi Orxan. Birinci taymda Varantsov Ruslan vururdu. İndi isə Orxan vurur ancaq qolları. 9-0-da hesab. 9-0-da hesab. Və gözlənilmədən bu oyunda belə bir nəticə qeydə alınır. 9 top var cavabsız. Orxan. Orxan. Petrelli. Ruslan. Orxanla oynayır Orxan. Baxır kimlə. Seyfi arxaya. Mehdi. Şəbir ötürmə tank Ruslan. Tank gedir. Qəşək də gedir. Gedə bilmədi. Benzin qutardı tankda. Sozan Oroz. Şək kraynan. Əl oynadı Seyfi. Seyfi gedir. Seyfi texnik hərəkətlər. Arxaya Ruslana. Qəşək bas Orxana. İyi. Yax. Ram edə bilmədi topu. Mehdi. Mehdi nə belə keçmək olmayacaq əlbəttə ki. Mehdi maşallah. Laydı vardı elə bir şey. Laydı vardı Mehdi. Tusi.
Arkaya Çin'le. Samir. Şöt. Kos. Böyle çok riskliydi ama. Oy oy oy. Fıs yetti. Seyfi. Oy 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 oy. Ve bu sefer bağışladı hemen Zekan rakibi. Bağışladı Ruslan. Oroz zarbesi. Teşe bir ötürme iyi. İyi. Ruslan. Oy karoş. Kardeş bu da profesyoneldi. Bu da profesyonel diyesen. Bu da profesyoneldi. Bu da profesyonel ne diyesen. Şimdi Finn'le Gask'a bir değil. Ne yeter ile. Kusi iyi basını verdi. Ay onu da vura bilmediler. Ne bedbaht bu. Onu da vura bilmediler. Ne bedbaht bu. Ruslan. Ruslan gedir özü de gedir. Oy oy oy. Az kala Samir'in içinden top gideceğiydi. O kadar süratli vurmuştu. Kavan kesme yol var bu oyuncuların bugünlere kavan kesme yol var bunların. Ejda kim oynuyorlar maşallah. Canavar damsız, canavarları yığıp tank ustan canavarları yığıp komandasına. Esever. Esever. Geçe bir ötürme. Yok. Geçin. Eyüp. İyi. Kusi. Kim vuracak burada? Kim var burada? Geçeceğiz zərbəsi olan. Novruz vura bilər belə. Novruzun zərbəsi geçeydi. Zərbəsi. Yox. Axund. Emir yerində. Orxan. Orxan gedir. Gedir geçeydi. Gedir pasına verdi. Ruslan. İyi. Boş kapı Ruslan. Oy ay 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 ay. Böyle Finn'le karışık oynuyor böyle. Finn'le karışık oynuyor. Söz nesil menası Finn'le karışık oynuyor. Ne istiyorlar onu değil. Ne istiyorlar onu değil. Öz kapısı niye vursa yakışı. Bak diyelim o kapıya vuram. Ben gel bu kapıya vuram. Tema dem komanda. Tusi. Esever. Meydanta kurtardı Esever. Meydanta kurtardı. İyi. Noruz'un zərbəsi köşə bir zərbə idi. Maldeyiz Noruz. Geçin. Zərbəsi evin yerində bravo. Ben gördüm daha rəqibi gəlmiyor ki. Oy ay ay bu da gol. Bu da gol. Oy ay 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 ay. Sesinden
Tosi. İyi. Sever. Şever pas bu da yok. Sağ düşünü sağ var. Ha? Sağ düşünü. 5 dakika geçti. Yakşıdı, yakşıdı. Çok sağ ol. Uzun bir ötürüm ben onu yerine deyim. Ahun, Ahun gelir. Malis Ahun. Pası verdi. İyi, Esever, Esever mövgeye çıkıyor. Çıkabilmez. Çıkabilmez abi mövgeyine. Bu arada gibi gelmiyor. Bu arada. Orhan. Orhan cedir yok ya. Tusi. Tusi. Pası verdi Noroz. İyi. Zarbesi göylere. Namik. Ay Namik. Namik. Topçulardan kim var orada? Metelet, Metelet kim var orada uşaklardan? Sağlı size bakımdan. Hayalap eş eş o, dedim göbrekimiz gel çıkmayayım ona göre soruşturdum be. Namik'i gördüm gördüm buradaydı. Dedim ben bu ismi harda kaldı ya. Sadece 11 oldu. Yaşşı ben gelişmişim iyi. Ben gelişmesem ilhamı gelişiyor usta. Sonra dile teşkilatı gecikir. İyi topa çattı. Top oynamak lazımdı. Geçe de oynuyorlar. Meydan kurtarmak üzere de iyi. Tusi. Oy. Bunlar ne gari. Ben bu film çekse. Mutfilm çekçiler, mutfilm. Disney. Disney istirahat ediyor burada arkadaşlar. Disney burada dinceler. İyi Ruslan Ceddir ara gelir. Ruslan burada. Əslində qalsa elə olmalı. Daha kim getməli ki və gərginlərdən qaldırsın. Yoxsa bizim o misal kimlər oradan fit salır, baxır, aləm dəyətliyibində. O ona soxur, bu buna soxur. Gəlib yaxınlaşmış qədər. Bu qovoy idi, burad. Qoy, cəmat öldür orada bilmir. Əslində qalsa belə olmalı. Hakim yaxınlaşmalıdır, gör gərginliyi var. Yaxınlaşmalıdır, yaxınlaşmalıdır bu da. Oy, onu da vuran məda kişi. Gəlin bu qol sayar. Gəlin bu qol sayar. Gəlin bu qol sayar. Düzgün hərəkət eləmir. Gəlin bu qol sayar. Əziyyət çəkirlər. Alek. Alek Sam. Baydiot Alek. Davay Alek. Qaroşu. Pas. Noroz. Zibivay. Ay. Nə oldu ya Noroz? Dedim bəkə Rusça desəm bəkə vuralı. Oy, birbaşa sarıdır, rahat var. Rahat sarısı var, rahat. Sarı kart. Orhan
Üçün kulübünden Razi Bey götürüb bəy Orxan görək. Zərbəsi necə olacaq? Zərbə süp canlı səd cırıq oldu. Onurqa dəyişdirmək lazım ki. Orxan. Mərkəzdə oynadı. Geçiş istəyən qapaslar. Mehdi. Uzun bir ötürmə Ruslan. Akrobatik hərəkətlər. Alik, Alik gedir. Yox, gedə bilmir Alik. Arxıya oynadı Etçin. Etçin, Etçin, işaraz Etçin. Yox, almadı işaraz Etçin. Oy, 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 oy. Kan görüyorum hocam, vahşet görüyorum. Yox, görmüyorum hocam, görmüyorum. Görmüyorum, görmüyorum. Nə oluyor, nə oluyor bugünlərə? İyi, Orxanın zərbəsi. Samir Madis, Madis Samir. 9-0'dı hesab, 9-0'dı. Bir dənə təsəlli qol gəlsin, bir dənə təsəlli qol gəlsin xəcəbi. Onstaday 9-dur, qoy bir dənəsində cavabı gəlsin. Oy, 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 oy. Etçin, top trelli, epaj yazdı. Oy, oy, oy. Alik, Alik gedir özü. Ay, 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 ay. Barba gedir, barbaya gedir. Qəşək təsəvvür pasına verdi. Oy, ay, ay, ay. Bu nədir belə? Bu nə pas idi? Bu pas deyildi, bu pas idi. Bu pas deyildi, bu pas idi. Tusi. Nə oldu Fazəndə belə? 9-0 olmazdı. Mən gözləmirdim Fazəndə. Dan, nan, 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 nan. Nan, ha? 5 dəqiqə. Məndə 5 dəqiqə qaldı. Rəqibiz hanı, rəqibiz hanı sizin? Hanı Namik? Rəqib gəlir babşı, rəqib hanı? Orxan. Oy, bunlar nə qarır? Oo, bu nə idi? Oy, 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 Esever. İyi, basını verdi. Doruz, vur. Oy, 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 ay, ay, ay. Qəmbərin qəlbi tutdu, Qəmbərin ürəyi tutdu. Qəmbər, infarkt olarsan, Qəmbər. Qəmbər infarkt olacaq, yazıq Qəmbər. Noruz, Noruz gedir, qəşək sürət yığıb, basını da verdi, amma yox. Noruz. Ha? Nə gəlib? Ondan biraz bir qurtu stəkana var, stəkan varsa üstündə ama. Bazı stəkan, bazı şey var, pulka, yaxşı bir nətər eləyək onu. Başıma çəkim elə boyda, cəmaat içməyəcək biraz mənə sonra. Vay öldüm ha, çok sağ ol. 3 saattir susuz. Fıranam burada. Esever, Esever gedir. Burada gedir, straftı böyle. Ya, hakim diye ki fo. Daha çok var idi be, daha çok var. Birində sən hədiyyə elə bəli Emil. Birində Emil hədiyyə eləsin və 6-cı olsun. Novruz vuracaq burdan. 9-luğa gedəcək bu top 100%. Bax, fikir ver. Oy, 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 oy. Babatinski bir zərbə. Möhtəşəm vurmuşdu. Ayağın içi ilə.
Ferdin beyni söndür eski. İyi. Vay vurun da, vurun da kişi. Vay ne kadar aşçısı burasız. Ne kadar aşçısı burasız. Orhan iyi. Gol. Pajalısta. Gol de gol. Gol. Pajalısta. Orhan'la nöbeti bir gol. Üçüncü gol oyunda. 10-0 or hesap ver. 10-0. 7 topu vurup demeli. 7 top Ruslan vurdu birinci time'da. 3 topu da ikinci time'da Orhan vurup. Bunlar ejderhat da kardeş. Filan karışkan güleştirme mazakı. Tusi. Maşallah. Afeyle yığıp ye. Yığıp ye oyuncuları maşallah. 2 tane oyuncu getirip. O abla ver re. Kimiydi öyle? Akunduydu o. Oy dead down. Ahund, ah buna qarır ya, 7 nömrə qarır ya, bu kimdir abi şey? Bunu meydan çəkin, buraxın. Birbaşa qapının içindən çıxartdı topu. Birbaşa qapının içindən çıxartdı. Rəqəm xoşlarına gəldi ona görə. Qəmbər deyir ki, niyə bəsiz qızışdınız? Reski biləmirəm. Məncə rəqəm xoşlarına gəldi belə komandaya. Rəqəm xoşuna gəldi. Moros. Yəsəvər. Oy, oy, oy. Göşkə bir kombinasiya qol. Nəhayət ki, nəhayət ki, Elsevər, Elsevər 10 topdan birini al və əvəzin çıxdı. Bravo, bravo Elsevər. Bəy, bravo Elsevər, nəhayət ki, nəhayət ki, nəhayət ki, nəhayət ki, nəhayət ki, nəhayət ki, çıxdı. Ruslan, varan tutu, varxıya, Seyfi. Xəlif. Fərid qorxuzda mı? İyi. Eyyub, Axun, buyur. Nə qar rə bu? Yox, top ondan küsdü sadəcə. İyi, Ruslan. Baya top Axundan küsdü. Bu nə zərbə idi, bayaqçı zərbə bilmədim heç. Toparlanın uçalar, toparlanın. Fanatlar idi toparlanın. Toparlanın, biz size inanırıq. Gelsever. Kontratak adı. Pasa bak sen. Niye böyle pas verdi ki? Ferit, uzun, rötörme. Ruslan. Oyun kutarı bu ya, oy tuttular. Tema de komandı. Tusi, zərbə vurmaq lazımdır, iyi. Yox. Qoş, ayağını at Tusi. Son bir dəqiqə və son bir dəqiqə. Aa, bir dən faul yiyin, bunlar penal vursun da nə hərəkət edirsiniz? Tusi. Yox. Top dirildi, Ruslan Varantsov gol. Daha bir gol verim. Varantsov Ruslan'dan geldi. Bravo. Bravo. 8 topun müəllifidir bu oyunda bu oyuncu. 8 top. Bəli, yavaş yavaş bombadır orada desən. Ha. Çox tarıcı. Ha.
Böyle gördünüz kimi, gördünüz kimi de oyunda bitti. Oyunda bitti. Tebrik ederim, tebrik ya Fulga Bandas'ın. 11-0 Gelebeyle böyle, 11-0 Gelebeyle tebrik ederim. Onların rakibi, 11-1 bakıştı, 11-1 oyun. Oyun bitti, onda Fergi'yle. Tebrik ederim. Like verin, abone olun, paylaşın. Ve gelen görüşlere de uğranamıza. Ne? Ne?